Salam, hər vaxtınız xeyir olsun. Sizlərə polis idarəsinin arxasında gözəl bir mənzili təqdim edirəm. Şəxsi təmirli mənzildir mənzilimiz. Göründüyü kimi girişdən solda yerləşir hamam otağıdır. Geniş hamam otağı mövcuddur. Şəxsi təmir olunduğu üçün gözəl təmir olunmuşdur. Bura qonaq otağı. Qeyd edim ki, mənzil əşyasız vəziyyətdə satışa təqdim olunur. Mənzildə qalacaq əşyalardan kombi sistemi, kondisioner, bir də ki mətbəx mebeli qalacaq. Qalan nə varsa hamısı ev sahibi tərəfindən götürüləcəkdir. Şəxsi əşyalar olduğu üçün. Burada mətbəx mebeli yığılmış mətbəxi. Bura bir yataq otağı. Görürsünüz. Yataq otağından balkona giriş var. Göstərim balkonun. Bura balkonudur, balkon hissəsi. İki balkonu var, skvaznoy mənzildir. Şəxsi təmirli, gözəl təmir olunmuş qapıları, bahalı qapılarla quraşdırılmış bir mənzil. Xırdalanda polis idarəsinin arxasında yerləşir. Binada 5-ci mərtəbə, 4-cü mərtəbə. Qiymət 145 min manat. 96 kvadrat 145 min manat. Buyurun əlaqə saxlayın. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.